Ey Hüseynin qara pərtəmli əzadar denən, kim şücayətdə əlinin olub oxşar denən, durma səs ver səsimə şahı vəfadar denən, qolu kökdən kəsilən Əhvas ələmdar denən, qolu kökdən kəsilən Əhvas ələmdar denən. Yel yatar, tufan yatar, yatmaz Hüseynin tertemiz. Yel yatar, tufan yatar, yatmaz Hüseynin tertemiz. Yel yatar, tufan yatar, yatmaz Hüseynin tertemiz. Yatmaz Hüseynin. Kimdir qundağda verən can Əli Əsxərdi denən, kim olub Allaha qurban Əli Əkbərdi denən, kimdir üç yaş idə başsız bədənə şahid olan, o da az yaşları qəyyadı çəkən dərdi denən, o da az yaşları qəyyadı çəkən dərdi denən. Bibi Zeynəb gələr, sədri bir sili vurubdur yüzümə yarələni, bu müsibət gətirib məqdənə zəhranənəmi, bibi aya bu nə bir göydən əcib nur ələnib, bibi aya bu nə bir göydən əcib nur ələnib. Yel yatar, tufan yatar, yatmaz Hüseyn tertemiz. Yel yatar, tufan yatar, yatmaz Hüseynin tertemiz. Yel yatar, tufan yatar, yatmaz Hüseynin tertemiz. Yatmaz Hüseynin tertemiz. Ey gözüm gözyaşı ehsan elə Mövlaya görə, ta ki eşkdən tutula gözlərimiz sağya görə, hətta göylərdə tökür gözyaşı səqqaya görə, necə mən ağlamayım Həzrəti Mövlaya görə, necə mən ağlamayım Həzrəti Mövlaya görə. Yel yatar, tufan yatar, yatmaz Hüseynin tertemiz. Yel yatar, tufan yatar, yatmaz Hüseynin tertemiz. Yel yatar, tufan yatar, yatmaz.